Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Ve sallallahu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Allah subhanahu müvəffəq etsin. Kitabımızın davamını götürürük. Üçüncü əsasda qalmışdıq. Müəllif rahimehullah buyurur ki, El-aslu thalith. Üçüncü əsas ma'rifatu nebiyyikum Muhammedin sallallahu aleyhi və səlləm. Üçüncü əsas Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləmi tanımaq. Demişdik ki, yəni üç əsas, yəni hər birimizin üzərinə üç əsası bilməyə alıb, qulun üzərinə bunları bilməsi, yəni Allahı, İslam dinini və öz Peyğəmbərin sallallahu aleyhi və səlləmi tanıması. Hansı ki, bunlar nədir? Qəbirdə soruşulacaq suallardır. Və burada müəllif rahimehullah üçüncü əsası gətirir, Muhammed sallallahu aleyhi və səlləmi tanımaq və buyurur ki, وهو محمد بن عبد الله بن عبد المطلب بن هاشم وهاشم من قريش وقريش من العرب والعرب من ذرية إسماعيل بن إبراهيم الخليل عليه وعلى نبينا أفضل الصلاة والسلام. O buyurur ki, o Muhammed ibn Abdullah ibn Abdülmuttalib ibn Haşimdir. Və Haşim Qureyşdəndir və Qureyş də Ərəbdir. Ərəbdən də, yəni Ərəbdir. Və Ərəb də İbrahim Xalil aleyhissələmin oğlu İsmail aleyhissələmin zürriyyətindəndir. Və sonra buyurur ki, وَلَهُ مِنَ الْعُمْرَ 63 سَنَةً مِنْهَا 40 قَبْلَ النُّبُوَّةِ و23 نَبِيًّا وَرَسُولًا. Deyir, Allah Resulü sallallahu aleyhi və səlləm 63 il yaşamışdır, 63 il ömür yaşamışdır. Ondan 40 ilin Peyğəmbərlikdən, Risalətdən qabaq və 23 ilin isə Peyğəmbər, yəni Nəbi və Rasul olaraq Allah Resulü sallallahu aleyhi və səlləm ömür sürmüşdür. Və bərakallahu fikum qardaşlar, Allah subhanallah sizlərə bərəkət versin. Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm Allah subhanahu wa ta'ala bizlərə olan böyük bir nemətidir, əzəmətli bir nemətidir. Allah Resulü sallallahu aleyhi və səlləm, Muhammed sallallahu aleyhi və səlləm Allah subhanahu wa ta'ala'nın bizə olan əzəmətli böyük bir nemətidir. Necə ki, uca Rəbbimiz buyurur ki, لَقَدْ مَنَّ اللّٰهُ عَلَى الْمُؤْمِنِينَ اِذْ بَعْثَ ف۪يهِمْ رَسُولًا مِنْ أَنْفُسِهِمْ. Allah müminlərə, orada yəni böyük, əzəmətli bir nemət. Allah müminlərə əzəmətli bir nemət vermişdir. Necə? Onların özlərindən onlara Rasul göndərməklə onlara böyük bir lütf göstərmişdir. Əzəmətli bir nemət vermişdir Allah subhanahu ta'ala. Və Allah Rasulü sallallahu aleyhi və səlləm hansı ki yaradılışın, yəni bəşəriyyətin ən üstünüdür. Allah Rasulü sallallahu aleyhi və səlləm. Yəni Allah Rasulunun, Allah subhanahu wa ta'ala'nın bizə olan böyük nemətidir. Və bizim hər birimizin üzərinə vacibdir ki, barakallahu fikum, Allah Rasuluna tabi olmaq. Hətta yəni biz Həsən el-Basri rahmehullah deyir ki, Allah Rasulunun sallallahu aleyhi və səlləm vaxtında bir qövm Allahı sevdiklərini dedilər. Dedilər ki, biz Allahı sevirik. Və Allah subhanahu wa ta'ala bu ayəni indirdi. قُلْ إِنْ كُنْتُمْ تُحِبُّونَ اللّٰهَ فَاتَّبِعُونِي يُحْبِبْكُمُ اللّٰهُ وَيَغْفِرْ لَكُمْ ذُنُوبَكُمْ. De, ey Rasul, yəni ey Peyğəmbər Muhammed sallallahu aleyhi və səlləm, de, əgər siz Allahı sevirsinizsə, mənə, yəni Peyğəmbərə tabi olun ki, Allah da sizi sevsin. Yəni bir qövm Allahı sevdiyini söylədi və Allah subhanahu wa ta'ala onlara bildirdi ki, əgər həqiqətən Allahı sevdiyinizi iddia edirsiniz, Peyğəmbərə tabi olun. O zaman Allah sizin elinizə sevəcək. Yəni Allaha olan sevginin sadiqliyi nədir? Allah Resuluna sallallahu aleyhi və səlləmə tabiçilik. Allah Resuluna sallallahu aleyhi və səlləmə tabiçilik. Və İmam Süfyan ibn Uyeynə rahimehullah teala buyurur ki, Allah Resulü sallallahu aleyhi və səlləm, Muhammed sallallahu aleyhi və səlləm ən böyük tərəzidir. Əkbərul mizan, ən böyük tərəzidir. Nəydə? Yəni bir qul əxlaqında, hidayətində, yəni o yol ki üzərində gedir, hidayət ki üzərində gedir, onun üzərində olduğu, yəni hidayətdə, həmsinin həyatında bir qul, yəni əxlaqın üzərində olduğu yolu, həyatın Allah Resulü sallallahu aleyhi və səlləmin əxlaqına, hidayətinə, gətirdiyi hidayətə və həmsinin həyatına tətbiq etməlidir, ərz etməlidir. Misal üçün, bir nəfər əxlaqlı olduğunu iddia edir. Və həmin insan əxlaqın Allah Resulü sallallahu aleyhi və səlləmin əxlaqını ərz etməlidir, yəni tutuşturmalıdır.
Əgər Allah Rasulü sallallahu aleyhi və səlləmin əxlaqına uyğun gəlirsə, həmin insan nədir? Onun yəni haqdır, yəni əxlaqlı sayılır anlamında. Yox, Allah Rasulunun sallallahu aleyhi və səlləmin əxlaqına, yoluna, yaşayışına uyğun, həyatına uyğun gəlmirsə, həmin qulun əxlaqı, hidayəti, yaşayışı nədir? Batildir. Yəni qulun haqq üzərində olması onu özünü Allah Rasuluna sallallahu aleyhi və səlləmə ərz etməsidir. Yəni, əgər Allah Rasulunun sallallahu aleyhi və səlləmə tabiçiliyi varsa, o zaman nədir? Haqq üzərindədir. Yox, Allah Rasuluna sallallahu aleyhi və səlləmə tabiçiliyi yoxdursa, o zaman nədir? Yəni, onun üzərində olduğu yol batildir. Allah subhanahu ta'ala bizləri qorusun. Və Allah Rasuluna sallallahu aleyhi və səlləmə gözəl şəkildə tabi olan qullarını etsin. Sonra müəllif rahimehullah burada yəni qısa olaraq Allah Rasulunun sallallahu aleyhi və səlləmin həyatına toxunur. Buyurur ki, Nubbiə bi iqra. Allah Rasulü sallallahu aleyhi və səlləm iqra surəsi ilə, iqra ayəsi ilə nədir? Peyğəmbər olaraq, nəbi olaraq göndərilmişdir. Yəni Allah Rasulü sallallahu aleyhi və səlləm bildiyimiz kimi Peyğəmbərlikdən öncə Hira mağarasına gedirdi. Hira mağarasına çəkilirdi. Yəni sanki Allah subhanahu ta'ala onu nə edirdi? Allah subhanahu ta'ala onu yəni peyğəmbərliyə hazırlayırdı həmin vaxt. Yəni peyğəmbərlikdən qabaq öncə Allah Rasulü sallallahu aleyhi və səlləm Hira mağarasına çəkilir və orada nə edirdi? İbadət edirdi. Hətta Allah subhanahu ta'ala onu hazırlayırdı. Hətta yuxular görürdü həmin vaxt Allah Rasulü sallallahu aleyhi və səlləm həmin yuxular günəş kimi nədir, aydın çıxırdı, çin çıxırdı. Yəni yuxuda gördüyü şey, yəni eyni tamamilə nədir, həyatda çin olurdu. Yəni yuxuda gördüyü həmin o nəyə görürdüsə, o nədir, həyatda tamamilə eyni şəkildə baş verirdi. Bu da nədir? Allah Rasulunun sallallahu aleyhi və səlləmin peyğəmbərliyə hazırlanmasıdır. Və sonra Cəbrail əleyhissalam bildiyimiz qissədir, hamımızın oxuduğu bildiyimiz qissədir. Cəbrail əleyhissalam gəlir və nə edir? Allah Rasulunun sallallahu aleyhi və səlləmi sıxır. İqra deyir, yəni oxu deyir və Allah Rasulü nə deyir? Sallallahu aleyhi və səlləm. Və mə ənə biqari. Mən oxuya bilmirəm. Yəni burada diqqət yetirin, Allah Rasulü sallallahu aleyhi və səlləm oxumağı inkar etmir. Sadəcə oxumağı bacarmadığını deyir. Yəni inkar etməyə başqadır, bacarmamaq başqadır. Aydındır, barakallahu fikum. Və Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, bacarmıram və bu 3 dəfə təkrarlanır və sonra Allah Rasulü, yəni Allah Rasuluna sallallahu aleyhi və səlləmə Cəbrail əleyhissalam bu ayələri oxuyur. İqra bismi rabbikəl-ləzi xalaq. Yəni Alaq surəsinin 5 ayəsinin və səhih olan görüşədə ilk enən ayələr də Allah Rasuluna sallallahu aleyhi və səlləmə ilk nazil olan ayələr də məhz bu ayələrdir. Və sonra müəllif rahimehullah buyurur ki, və ursilə bil müddəssir. Və müddəssir yəni surəsi ilə müddəssir nədir? Allah Rasulü sallallahu aleyhi və səlləm Rasul olaraq göndərilmişdir. Və bunları indi müəllif rahimehullah qabaqda izah eləyəcək və sonra buyurur ki, və bələduhu Məkkə. Allah Rasulü sallallahu aleyhi və səlləm vətəni Məkkədir. Yəni ittifaqla Məkkədə doğulub, Məkkədə dünyaya gəlib. Və həcərə iləl Mədinə və Mədinəyə hicrət etmişdir. Allah Rasulü sallallahu aleyhi və səlləm Məkkədə dünyaya gəlib və peyğəmbərlik verildikdən sonra Mədinəyə hicrət etmişdir. Yəni Allah Rasulü sallallahu aleyhi və səlləm 13 il Məkkədə nə etmişdi? 13 il Məkkədə tövhidə dəvət etmişdi, Allahın dininə dəvət etmişdi. Və ondan sonra da Mədinəyə hicrət etmişdi və Mədinədə Allah subhanahu wa ta'alanın dininə dəvət etmişdi. Və burada sonra müəllif rahimehullah buyurur ki, "Bə'asəhullahu bin-nəzarati an-şirk və yəd'u ilə-təvhid." Allah subhanahu wa ta'ala peyğəmbəri şirkdən çəkindirən və təvhidə dəvət edən olaraq göndərmişdir. Və buna da dəlil yuxarıdakı ayələri gətirir müəllif rahimehullah. Ya eyyuhəl muddəssir qum fəənzir və rabbəkə fəkəbbir və thiyabəkə fətahhir və ruczə fəhcur və la təmnun təstəksir və li rabbikə fasbir. Ey libasına bürünmüş peyğəmbər, qalx və çəkindir insanları, qorxudur, insanları çəkindir və Rəbbini uca tut və paltarını təmizlə və pisliklərdən uzaq dur və yaxşılığı təmənna məqsədi ilə etmə və Rəbbin üçün səbr et. Və burada müəllif rahimehullah deyir, qum fəənzir, qul dur, qalx və insanları çəkindir, yəni onları şirkdən çəkindir və onları təvhidə dəvət et.
Və Rəbbini uca tut, yəni Rəbbini təvhidlə əzəmətləşdir, təvhidlə uca tut. Və paltarını təmizlə, yəni əməllərini şirkdən, günahlardan təmizlə. Və ruczə fəhcur və pislikləri tərk et, yəni bütləri tərk et, onlara hicr et. Burada necə olur? Onlardan, yəni həmin o bütlərdən və onların əhlindən uzaq durmaqla, onların əhlini tərk etməklə. Bu da nədir? Yəni 13 il, Məkkədə deyir ki, 13 il təvhidə dəvət etmişdir. Və həmin 13 ilin 10-cu ilində müəllif rahimehullah da burada gətirir. Meyraca qaldırılmışdır, səmaya qaldırılmışdır, meyraca qaldırılmışdır və orada 5 vaxt namaz Allah Rasuluna sallallahu aleyhi və səlləmə fərz olunmuşdur. Burada da namazın əhəmiyyətinə, yəni namazın mühümlüyünə dəlil var, qardaşlar. Barakallahu fikum. Yəni Allah subhanahu wa ta'ala Muhammed sallallahu aleyhi və səlləmə namazı, yəni birbaşa meyracda nə etmişdir? Fərz etmişdir, vasitəsiz fərz etmişdir. Buyurmuşdur 5 vaxt namazı. Bu da nədir? Namaz ibadətinin təvhiddən sonra ən önəmli, ən böyük ibadət olduğuna dəlildir. Və Muhammed sallallahu aleyhi və səlləm də, yəni nədir? Məkkədə 3 il qılmışdı həmin namazı. Və sonra Mədinəyə hicrət etməklə əmr olunmuşdur. Muhammed sallallahu aleyhi və səlləm Mədinəyə hicrət etməklə əmr olunmuşdur. Və hicrət də Allah Rasulü sallallahu aleyhi və səlləm Məkkədə Allahın dininə dəvət etdikdən sonra Mədinəyə hicrət etməklə əmr olunmuş. Yəni biz barakallahu fikum, yəni qısa olaraq, yəni bunlar hamısı dediklərim bizim sadaladığımız, yəni qısa olaraq üstündən keçirir. Sadəcə müəllif burada qeyd etdiyi, gətirdiyi üçün, yəni qısa olaraq. Amma nə deyir? Allah Rasulü sallallahu aleyhi və səlləmin sirasına hər birimiz qulaq asmalıyıq. Barakallahu fikum. Muhammed sallallahu aleyhi və səlləmin həyatına qulaq asmalıyıq və onları öyrənməliyik. Nə deyir? Öz həyatımızı hətta tətbiq eləyək. Əgər yəni orada hətta urucuzatul mi'iyyə yəni var. Allah Rasulü sallallahu aleyhi və səlləmin həyatı haqqında mənzumə. Yaxşı olar ki, ərəb dilində bilən qardaşlar onu əzbərləsinlər və şərhinə qulaq assınlar, şərhini öyrənsinlər. Hətta nədir? Allah Rasulü sallallahu aleyhi və səlləmin həyatı onların sinəsində olsun. Yəni Allah Rasulü sallallahu aleyhi və səlləmin həyatı daim onların yaddaşında olsun. Və Muhammed sallallahu aleyhi və səlləm Mədinəyə hicrət edir. Və hicrət nədir, qardaşlar? Barakallahu fikum. Müəllif rahmanullah burada gətirir ki, yəni şirk diyarından İslam diyarına hicrət etmək və hicrət buyurur fərzdir. Bu ümmətə şirk diyarına, İslam diyarına hicrət etmək fərzdir və qiyamət saatına qədər də qalacaqdır. Qiyamət saatına qədər də qalacaq. Ümumən hicrət nədir? Birincisi hicrət küfür diyarından İslam diyarına hicrət etmək. İkinci hicrət Məkkədən Mədinəyə hicrət etmək və bu da nədir? Bu artıq yəni, Məkkənin fəthi ilə bu hicrət qurtarmışdır. Barakallahu fikum. Hətta Allah Rasulü sallallahu aleyhi və səlləmin hədisi var ki, la hicrətə ba'dəl fəth. Fəthdən sonra, yəni Məkkənin fəthindən sonra hicrət yoxdur. Yəni Məkkədən Mədinəyə hicrət yoxdur. Bu da nədir? Bu da qiyamətə qədər Məkkənin yəni hidayət üzərinə, yəni Məkkənin yəni küfrə qayıtmayacağına bir dəlildir. Yəni Allah Rasulunun sallallahu aleyhi və səlləmin bu sözü. Günümüzdə misal üçün görürsən təkfirçilər var, xavariclər var, nədir? Yəni Məkkəni və neynirlər? Yəni orada onları həm bəldəni, həmin yəni nədir? Şəhəri Məkkəni, müqəddəs şəhəri, yəni oranın küfr diyarının olduğunu deyirlər ki, Allah subhanahu taala qorusun. Nədir? Onlar Allah Rasulü sallallahu aleyhi və səlləm bu hədisi ilə bildirir ki, qiyamətə qədər nədir? Yəni Məkkə küfr diyarına, küfrə qayıtmayacaq. Bu da nədir? Məkkədən Mədinəyə hicrətin olunmasını bildirməklə Allah Rasulü sallallahu aleyhi və səlləm yəni buna burada işarə var həm buna. Və müəllif rahmehullah burada ayələr gətirir və sonra üçüncü hicrət Allah subhanahu və taalanın vacib etdiklərinə. Yəni qulun haramlardan Allah subhanahu taala ibadətə, itaətə hicrət etməsi, yəni qulun haramlardan hicrət etməsi, Allah subhanahu taalanın qadağan etdiklərindən, haram etdiklərindən hicrət etməsi, yəni bu əməl ola bilər ki, hansı ki, həmin əməllər haram əməllərdir və onun başında birincisi şirk əməldir ki, şirkdən nə etmək? Hicrət etmək. Allah subhanahu bizləri və zürriyyətimizi qorusun. Və məkan ola bilər ki, həmin yerlər nədir?
Misal üçün, batil əhlinin və yaxud da nədir, qeyri-müsəlmanların bayram keçirdikləri yer, yəni bayram etdikləri yer, həmin yerlərdə tərk etmək və həmçinin zaman ola bilər ki, yenə də qeyri-müsəlmanların və batil əhlinin müəyyən zamanlarda keçirdiyi bayramlar və digər şeylər var ki, nə etmək, onları tərk etmək. Və müəllif rahmanullah burada hicrətə dəlil gətirir. Barakallahu fikum. İnnellezine tevaffahumul melaiketu zalimi enfusihim qalu fima kuntum qalu kunna mustad'afina fil ard qalu alam takun ardullahi wasi'atan fatuhajiru fiha faulaika ma'wahum jahannam wa sa'at masira إلا المستضعفين من الرجال والنساء والولدان لا يستطيعون حيلة ولا يهتدون سبيلا فأولئك عسى الله أن يعفو عنهم وكان الله عفوا غفورا. Mələklər, yəni həmin gün mələklər özlərinə zülm edənlərin canlarını alarkən onlara siz nə halda idiniz deyəcəklər. Onlar biz yer üzərində zəif insanlar idik deyə cavab verəcəklər. Mələklər də onlara məyər Allahın yeri diyarınızı tərk etmənizə yetəcək qədər geniş deyildimi ki, siz də orada hicrət edərdiniz. Yəni Allahın yeri geniş idi, yəni siz də orada hicrət edərdiniz. Deyəcəklər, onların gedəcəkləri yer cəhənnəmdir, ora necə də pis dönüş yerdir, Allah qorusun. Yalnız zülmə qarşı çarə tapmayan, buna qadir olmayan və hicrət etməyə yol tapa bilməyən zəif kişilər, qadınlar və uşaqlar istisnadır. Allah onları əff etsin. Ola bilsin ki, Allah onları əff etsin. Həqiqətən də Allah əff edəndir, bağışlayandır. Və başqa ayda Allah subhanahu wa ta'ala buyurur ki, Ya ibadiyəl-ləzine əmanu inna ardi vasi'atun fəiyyəyə fə'budun. Ey qullarım, ey iman gətirən qullarım, həqiqətən mənim yerim genişdir və mənə ibadət edin. Və Bəğavi rahmehullah buyurur, müəllif rahmehullah gətirir ki, Bəğavi rahmehullah buyurur ki, bu ayənin enmə səbəbi Məkkədə qalan hicrət etməyən müsəlmanlardır. Hansı ki, Allah subhanahu wa ta'ala onları iman adı ilə onlara xitab etmişdir. Və yəni hicrətin qiyamətə qədər qalacağına Allah Rasulü sallallahu aleyhi və səlləmin hədisindən dəlil. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, Lə tənqati'ul hicratu həttə tənqati'ət təvbə və lə tənqati'ut təvbətu həttə tətlu'əş-şəmsu min məğribihə. Hicrət, yəni tövbə bitməyənə qədər hicrət də bitməyəcək və tövbə günəş batdığı yerdən çıxmadığı vaxta qədər bitməz. Yəni günəş batdığı yerdən çıxana qədər tövbə var. Və o vaxta qədər də nə var? Hicrət var. Allah Resulü sallallahu aleyhi və səlləm Mədniyə gəldikdən sonra Mədinədə, yəni Məkkədə əsas olaraq Allah Resulü sallallahu aleyhi və səlləm nəyə dəvət edirdi? Əsas olaraq tövhidə dəvət edirdi. Allah Resulü sallallahu aleyhi və səlləm Məkkədə əsas olaraq tövhidə dəvət edirdi. Mədniyə gəldikdən sonra isə artıq İslamın, yəni nə deyil, digər əhkamları, digər şəriət əhkamları nə olmuşdu? Allah subhanahu ta'ala indirmişdi. Məsələn, zəkat kimi, oruc kimi, həc kimi, cihad kimi, əzən kimi yaxşılığı əmr edib pislikdən çəkindirmək və digər İslamın əhkamları kimi nədir? Mədinədə nazil olmuşdu. Amma nədir? Yəni orada bu yəni elə başa düşülməsin ki, orada tövhidə dəvət yox idi. Xeyr. Mədinədə də Allah Resulü sallallahu aleyhi və səlləm tövhidə dəvət etməklə yanaşı bu əhkamlar da nədir? Orada nə inirdi? Allah subhanahu ta'ala bu əhkamları indirirdi, fərz və vacib edirdi. Yəni Allah subhanahu ta'ala, yəni Risalənin lap başlığında oxuduğumuz ayə var. Allah subhanahu ta'ala buyurur ki, Fə'ləm ənəhu la ilahə illallah və estəğfir li-zənbik. Fə'ləm ənəhu la ilahə illallah. Bil ki, Allahdan başqa haqq ilah yoxdur. Bu ayə harda idim qardaşlar? Barakallahu fikum. Mədinədə. Yəni bu ayə Mədinə ayəsidir. Bu ayəyə fikir verin. Allah subhanahu ta'ala öz peyğəmbərinə xatırladır. Bil ki, Allahdan başqa haqq ilah yoxdur. Harda? Mədinədə. Hansı ki, bu Mədinədən qabaq Allah Resulü sallallahu aleyhi və səlləm 13 ili idi
Məkkədə tövhidə, gecə və gündüz tövhidə dəvət edirdi. Və Mədinədə də Allah Subhanahu wa Taala öz peyğəmbərinə xatırladır ki, sallallahu aleyhi və səlləmə: "Fə'ləm ennehu la ilahe illallah." Bu da nəyə dəlalət eləyir? Yəni bu da daim tövhidi xatırlamağa, tövhidi daim xatırlamağa, daim öyrənməyə dəlalət eləyir. Yəni Allah Subhanahu taala öz sevimli peyğəmbərinə, xəlilinə Muhammed sallallahu aleyhi və səlləmə xatırladırdısa ki, bil ki, Allahdan başqa haqq ilah yoxdur. Mədinədə hansı ki Allah Resulü sallallahu aleyhi və səlləm neçə illərdir tövhidə zaten dəvət edirdi. Bizim halımız nədir? Bizim halımız bəs necə olmalı? Biz hər halımıza tövhidi nə etməliyik? Tövhidi xatırlamalıyıq, tövhidi öyrənməliyik, tövhidi müzakirə etməliyik. Yəni hər bir halımızda, yəni tövhidi öyrənməliyik. İnsanlar var ki, deyirlər ki, yəni ancaq tövhiddən danışırsınız, ancaq tövhiddən danışırsınız. Bəli, yəni çünki ən mühüm, ən önəmli məsələ tövhiddir. Ən önəmli, ən mühüm məsələ tövhiddir ki, hər bir halda qul nə etməlidir? Tövhidi öyrənməlidir, tövhidini kamilləşdirməlidir və onu nə etməlidir? Öyrənib, əməl edib, digərlərinə də öyrətməlidir. Və Allah Resulü sallallahu aleyhi və səlləm Mədinədə qaldığı müddətdə dedi, İslamın digər əhkamları nazil olur və bu da nədir? 10 il davam edir. Allah Resulü sallallahu aleyhi və səlləm 10 il Mədinədə qalır, 10 il yaşayır sallallahu aleyhi və səlləm. Və Allah Resulü sallallahu aleyhi və səlləm orada dünyasını dəyişir. Ayşə anamızın evində, Ayşə anamızın dizlərinin üstündə. Və Allah Resulü sallallahu aleyhi və səlləm dünyasını dəyişsə də, Allah Resulü'nün sallallahu aleyhi və səlləmin gətirdiyi bu din qalır, qiyamətə qədər qalacaqdır. Və Allah Resulü sallallahu aleyhi və səlləm öz ümmətinə xeyri öyrətmişdir. Allah Resulü sallallahu aleyhi və səlləm öz ümmətinə hər bir xeyri öyrətmişdir. Və o xeyirlərin ən başında nədir? Tövhid. Və şərlərdən də öz ümmətini çəkindirmişdir və həmin şərrin başında ən birincisi nədir? Şirk və digər Allahın razı qalmadığı, sevmədiyi əməllər, haram buyurduğu əməllər, hansı ki, həmin o şərlər. Və Allah Subhanahu taala yəni xeyirləri öyrətmişdir ki, həmin xeyirlərin başında ən birinci tövhid və Allah Subhanahu taala sevib razı qaldığı əməllər və şərlərdən çəkindirmişdir ümmətin, hansı ki, ən başlıca şirk və ondan sonra Allahın sevmədiyi əməllər. Allah Subhanahu taala sevmədiyi əməlləri Allah Resulü sallallahu aleyhi və səlləm öz ümmətinə öyrətmişdir. Və Allah Subhanahu taala Peyğəmbəri sallallahu aleyhi və səlləmi bütün insanlara göndərmişdir. Bütün insanlara göndərmişdir. Yəni, Muhammed sallallahu aleyhi və səlləmdən öncə Peyğəmbərlər öz qövmlərinə gəlirdilər. Amma Allah Resulü sallallahu aleyhi və səlləm isə bütün insanlara gəlmişdir. Və həmçinin bu nəyə dəlalət edir? Bu həmçinin Allah Resulü sallallahu aleyhi və səlləmin gətirdiyi şəriətin ondan özündən öncəki şəriətlərin nəsx etdiyini dəlalətdir. Yəni Allah Resulü sallallahu aleyhi və səlləm gəldikdən sonra artıq heç kim nədir? Öz dini üzərində qala bilməz. O qalması nədir? Onu qurtarmayacaq. Artıq Allah Resulü sallallahu aleyhi və səlləm gəlişindən sonra bütün insanların üzərinə vacibdir ki, Allah Resulüna sallallahu aleyhi və səlləmə tabi olsunlar. Yəni bir gün bir Yahudi, bir Xristiyan çıxıb deyə bilməz ki, biz də kitab əhliyik, biz də Peyğəmbər gəlib, yəni öz dinimizin üzərində qalırıq deyə bilməzlər. Çünki Allah Resulü sallallahu aleyhi və səlləm gəldikdən sonra o dinlərin hamısı nəsx olunmuşdur. O dinlərin, şəriətlərin hökmü aradan qaldırılmışdır və bütün hər bir insana, hətta cinə, insanlara və cinlərə, iki təqaleynə, cinlərə və insanlara hamısına vacibdir ki, Allah Resulüna sallallahu aleyhi və səlləmə tabi olsunlar. Və müəllif rahiməhullah burada ayəni gətirir dəl olaraq. Qul ya eyyuhən-nasu inni rasulullahi ileykum cəmiə. Yəni, ey Peyğəmbər, ey Muhammed sallallahu aleyhi və səlləm de, ey insanlar, mən sizin hamınıza Allahın, yəni elçiyəm, Allahın göndərdiyi bir rasulam. Mən sizin hamınız üçün Allahın göndərdiyi rasulam. Yəni sizin bütün insanlara, nədir? Bu da istisnasız. Yəni bütün insanlara.
Yəni, Yahudisinə də, Xristiyanına da, bütpərəstinə də, ateşpərəstinə də hər bir kəsə Allah Rasulü sallallahu aleyhi və səlləm göndərilmişdir və hər bir kəsin üzərinə vacibdir ki, Allah Rasuluna sallallahu aleyhi və səlləmə tabi olsun. Və həmçinin bu dəlil gətirir müəllif rahimehullah: "Əl-yevmə əkməltu lakum dinakum və etmemtu aleykum ni'məti və raditu lakumul İslam dinə." Bu gün dininizi sizin üçün tamamladım, kamil etdim və sizə olan nimətimi tamamladım və sizin üçün İslamdan, din olaraq İslamdan razı qaldım buyurur Allah Subhanahu taala. Və Allah Rasulü sallallahu aleyhi və səlləm, burada müəllif rahimehullah Allah Rasulü sallallahu aleyhi və səlləmin yəni dünyasının dəyişməsinə, ölməsinə dəlil gətirir. Yəni Allah Rasulü sallallahu aleyhi və səlləm dünyasını dəyişir. Buna da dəlil İnnəkə meyyitun və innəhum meyyitun thumma innakum yawmal qiyamati inda rabbikum taxtasimun. Həqiqətən sən də öləcəksən, onlar da öləcəkdir və sonra siz qiyamət günü Rəbbinizin yanında bahsə edəcəksiniz. Bunun deyə Allah Rasulü sallallahu aleyhi və səlləmə tabi olmaq bizim hər birimizə, yəni bütün insanların üzərinə, cinlərin üzərinə, insanların və cinlərin üzərinə Allah Rasulü sallallahu aleyhi və səlləmə tabi olmaq vacibdir. Barakallahu fikum. Hətta Allah Rasulü sallallahu aleyhi və səlləm bu hədisi də dəlildir buna. Buyurur ki, sallallahu aleyhi və səlləm: "Vəllazi nəfsi biyədih la yesma'u bi yahudiyyun və la nasraniyyun thumma la yu'minu bi illa kana min əhlin-nar." Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, nəfsim əlində olana, yəni Allaha and olsun ki, məni eşidən Yahudi və Nəsrani mənə iman gətirmədiksə, mənə iman gətirməsə, o da əhlinə, yəni cəhənnəm əhlindən olacaq. Allah Subhanahu taala qorusun. Və qardaşlar, bu götürdüyümüz kimi, yəni Allah Rasulü sallallahu aleyhi və səlləmin həyatını öyrənmək, həyatını bilmək nədir? Hər birimizin üzərinə vacibdir. Yəni Allah Rasulü sallallahu aleyhi və səlləm qabaqda da xatırlatdığımız kimi bizə göndərilmiş əzəmətli böyük bir nimətdir. Allah Subhanahu taala bizə göndərdiyi böyük bir nimətdir. Və Allaha sonsuz sayda həmd sənalar olsun ki, bizi Muhammed sallallahu aleyhi və səlləmin ümmətindən etmişdir. Bu nədir? Allah Subhanahu taala bizim üzərimizə olan böyük bir nimətidir. Çünki Allah Rasulü sallallahu aleyhi və səlləmin ümməti sonda gələn, lakin digər ümmətlərin hamısının üstündədir ümmətdir. Və Allah Subhanahu taala bizi son nəfəsimizə qədər Allah Rasuluna sallallahu aleyhi və səlləmə tabi olan qullarından etsin. Və qiyamət gündə Allah Rasuluna sallallahu aleyhi və səlləmin hovuzunun başında Allah Rasulü sallallahu aleyhi və səlləmin əlindən su içən qullarından etsin. Və Allah Subhanahu taala daha doğrusunu bilir. Subhanakallahumma bihamdika əşhədu en la ilahe illə ente estağfiruka və etûbü ileyk.